Çəpişin mağlını. Bir həyətdə balaca bir çəpiş yaşayırdı. Onun buynuzları təzəcə çıxmışdı. Çəpiş buynuzları ilə fəxr eliyirdi. Onları hamiya göstərmək istəyirdi. Kimi gördü, yanına qaçıb deyirdi: "Buynuzlaşmaq istəyirəm, buynuzlaşmaq istəyirəm. Gəl buynuzlaşaq." Bir dəfə çəpiş hind toyuğuna yaxınlaşdı yerində atılıb düşərək dedi Gəl boynuzlaşaq gəl boynuzlaşaq Hint toyuğu lələklərini qabartdı <laughs> Məndən uzaq dur deyib özündən razı halda çəpişdən uzaqlaşdı Çəpiş Hint toyuğundan aralanıb donza tərəf üstətdi Gəl boynuzlaşaq gəl boynuzlaşaq Donuz burnu ilə torpağı eşişə -eşi dedi alçaq <laughs> <Əl çək>, alçaq <laughs> Səninlə oynamağa vaxtım yoxdur. <laughs> çəpiş bu dəfə qoca qoyunun yanına qaşdı. Gəl boynuzlaşaq, gəl boynuzlaşaq. Mə, məndən kən ardur deyə qoyun çəpişə güldü. <laughs> Mən səninlə boynuzlaşmaq mənə yaraşmaz. Mə. Bu vaxt çəpiş hasarın yanında eşələnən küçüyü gördü. Sevincək onun yanına gəldi. Kiçik qardaş, gəl boynuzlaşaq. Həm, həm, həm. gel diye de sevindi. Çepşin ayağını berk dişledi. Dayan, çöpüş dedi. Ben boynuzlaşmak istiyorum. Ben sen ne ediyorsun? Ben de dişleme istiyorum. Ham ham ham. Diyen küçük çöpüşü bir de dişledi. Çepiş gördü ki öyle çepiş dostlarıyla boynuzlaşsa yakışıdı.